Salam değerli izleyicilerimiz, Baku Nüs'de hoş gördük sizi. Salam Seyid Mehmet Bey, siz de hoş gördük, hoş gelmişsiniz. Hoş gördük, teşekkür ederim. İzleyicilerimize hatırladım ki, konağımız genç debatçı, Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər ixtisasını bitirmiş, yiyələnmiş. Eyni zamanda Azərbaycan Milli Elmlər Akademiyasında Tarix İnstitutunda doktorant kimi artık çalışırsınız, yoxsa necə təhsilinizi davam edirsiniz? Mən istəyərdim bugün gündəmə məhz gəncliyin prizmasından yanaşaq. Ölkənin ictimai, siyasi, mədəni həyatında, informasiya sistemində nələr baş verir? Gənclik onu öz gözləri ilə necə görür və necə düşünür? Bunu gələcək nəsilə, ümumiyyətlə, özündə yaşadıb, özündə inkişaf etdirib, bir də özü ilə gələcəyə necə aparmalıdır? Bax, bu məsələlərə sizinlə aydınlıq gətirir. Düşünürəm ki, maraqlı söhbətimiz alınacaq, Seyid Mehmet Bey. Bəli, gəncliyin bugün ölkənin sosial, ictimai, siyasi vəziyyətinə münasibəti nədir? Siz informasiya, yəqin ki, şübhəsiz ki, izləyirsiniz saytları, YouTube kanallarını. Nələrdir sizin diqqətinizi çəkən? Ötürülən məlumatlarda qəbul etdiyiniz o informasiya necə etsə bilirsiniz, onun yükü nə dərəcədədir, necə təqdim olunur? Bu məsələlərə fikirlərinizi deyəsiniz. Çox sağ olun. Çıxışınıza başlayanda, təqdimat eləyəndə debatçı kimi təqdimat elədiniz. Həm də debatçı. Bu məsələ ilə başlamaq istəyirəm mövzuya. Ki, hal-hazırda gənclərin ölkədəki ictimai-siyasi proseslərdə iştirakını mən yüksək qiymətləndirirəm. Düzdür, bəzən deyirlər ki, gənclər siyasətə qoşulmaq istəmirlər. Amma həyatda üçüncü mövqeyd edilən bir şey yoxdur. Yəni, hər bir insanın İçində də olsa bir mövqeyi var. Amma bu da bizim konstitusiyon hüququmuzdur ki, biz heç kimdən onun tələb eləyə bilmərik ki, nə siyasi əqidəsin və yaxud da ki, hansı bir məsələyə münasibətin fikrini biz ondan tələb eləyə bilmərik ki, mütləq ortaya qoysun mövqeyi. Amma ümumilikdə gənclərin siyasi ictimai proseslərdə iştirakını mən bir gənc olaraq yüksək qiymətləndirirəm. Bu tarix boyunca Azərbaycan gənclərinin istənilən sahələrdə, xüsusən vətənpərvərlik məsələlərində daha fəal iştirakını biz görmüşük və elə axırıncı dəfə 44 günlük vətən müharibəsində də biz bunun bariz nümunəsini gördük, şahidi olduq. Bəli. Mən nədən müəyyən problemlər var ki, bir gənc kimi kənardan gördüyüm problemlər, onları da qeyd eləmək istəyirəm. Məsələn, istənilən telekanallarda və yaxud da ki, YouTube kanallarında bu müəyyən verilişləri mən izləyirəm bir gənc kimi, istər siyasi debatları, istər digər müzakirələri. Müəyyən bir kütlə var ki, hansı ki onlarda iki dənə anlayışın məğzini qarışdırırlar bir-birinə. Nə, müzakirə və mübahisə məsələsi. Bizdə xüsusən siyasi debatlarda, ümumiyyətlə hər hansısa bir mövzunu müzakirə edən ki tərəfin, hamısını aid eləmirəm əlbəttə ki, yəni debatçılıq mədəniyyəti olan, müzakirə mədəniyyəti olan yəni kifayət qədər insanlarımız, ziyalılarımız var. Amma bilirsiniz məsələ nədir? Yəni izləyicilərin önündə müəyyən normalar var ki, onlara riayət eləmək lazımdır. Nədir? Xüsusən hansısa bir mövzunu müzakirə eləyəndə. Məsələn, Karl Popper'in nəzəriyyəsi var, orada müzakirə mədəniyyəti haqqında müəyyən fikirləri var və debat haqqında, deməli, Karl Popper debat formatı var və onun nəzəriyyəsini Karl Popper yazıb. Orada 4 əsas prinsip qoyur ki, mübahisə ilə müzakirəni fərqləndirən elə əsas prinsiplər də bunlardır. Birinci məsələ hörmət prinsipidir, hansı ki, sən oponentə mütləq şəkildə hörmətlə yanaşmalısan, oponentin fikirlərinə hörmətlə yanaşmalısan, oponentin danışdığı zaman sözünü kəsməməlisən, filan-filan məsələlər əlbəttə ki, məlum məsələdir və xüsusi bir məsələ mimika və jestlərlə onun dediyi fikirlərə belə deyək də, küçümsəmək, ironiyayla baxmaq və yaxud rişxəndli formada gülümsəmək filan belə məsələlər bizim müzakirə eləyənlərimizdə daha çox olurlar, siyasi debatlarda filan və dördüncü əsas prinsip var debatda, hansı ki, öyrənməyi öyrənmək. Yəni, qarşındakı insan ola bilər ki, hər hansısa bir argumentində haqlı olsun. Karl Popper'in bir sözündə deyim,
Deməli deyir ki, sən özlüyündə haqlısan, mən özlüyümdə haqlıyam. Biz mütləq həqiqətə yalnız müzakirə əsnasında gələ bilərik. Yəni bizdə belə bir fikir formalaşıb cəmiyyətdə ki, tutaq ki, sən Yeni Azərbaycan Partiyasının üzvüsənsə, sən hər hansısa bir problemli məsələni deməkdən qorxmalısan. Və yaxud da deyə bilməlisən sanki. Və yaxud da deyə bilməlisən, amma bu qətiyyən belə bir şey deyil. Biz demokratik cəmiyyətdə yaşayırıq və bunu bizdən heç kim tələb eləmir. Mən yapın üzvüyəm, amma belə bir baskı yoxdur ki, sən yapın üzvüsənsə, məsəl üçün təhsil sahəsində, səhiyyədə hər hansısa bir nöqsan varsa, sən onu görməzdən gəlməlisən və yaxud dilə gətirməməlisən. Qətiyyən belə bir fikir yoxdur. Və daha çox müxalif mövqeydə dayanan insanlarda mən bunu bəyənmirəm. Nəyi? Tutaq ki, Bilirsiniz, məsələ nədir? Var hakimiyyətə müxaliflik, var dövlətə müxaliflik. Yəni, siyasi əqidəsindən asılı olmayaraq, bizim hamımızın, istər iqtidar yönümlü insanların, istər müxalif yönümlü düşüncəli insanların məqsədi amalı dövlətçilik olmalıdır. Biz, ola bilər, məsəl üçün, bir insanın siyasi əqidəsi müxalifdir. Amma bu, o demək deyil ki, həmin insan... Dövlətin atdığı hər hansısa bir müsbət addımları, hakimiyyətin gördüyü müsbət işləri yüksək qiymətləndirməməlidir. Bu, mənim gördüyüm əsas problemlərdən biridir. Yəni, məsəl üçün, hansısa bir YouTube kanalına baxırsan, siyasi debatlar gedir, tənqidlər, hay-küy, bəzəkli cümlələr, maraqlı hansısa bir cümlələr, belə deyək də, o auditoriyaya işləmək deyilir də bunu, publikaya işləmək. Məsələn, hansısa müəyyən bir insanlar da var ki, onu izləyirlər, deyir ki, çox gözəl çıxış elə, çox gözəl deyir. Amma əslində, yəni biz onu ölçü meyarı yoxdur ki, biz onu bilək ki, o həmin o fikirlər insanın qəlbindən gəlir. Elə burada dayanır bir fikrimi deyim, necə hesab bilirsən, hansı daha çox like qazanacaq, belə deyək də, bəyənmə qazanacaq? O, publikaya işləyən, yoxsa ağıllı söz deyən. Bir çox hallarda elə bizim debatçılar, gənclər də belə qeydlər var ki, daha çox, belə deyək də, səs publikaya işləyənlər daha çox müsbət rəy qazana bilirlər, nəinki ağıllı söz deyənlər. Bax, bu necə başa düşək? Maraqlı sualdır. Bilirsiniz, məsələ hədəf kütləsidir. Yəni, bir insan çıxışını hansı hədəfə istiqamətləndirirsə, onun belə deyək də qəlbini qazanmağa çalışır. Məsələn, bəziləri var ki, elə maraqlı, elə gözəl cümlələr deyirlər ki, amma əslində mahiyyət etibarı ilə elə də əhəmiyyətli bir məsələ deyil. O arxasına da bir dənə, misal üçün, gənclər var ki, TikTokda və yaxud başqa sosial şəbəkələrdə bir dənə də musiqi artırırlar, onu başlayırlar sosial şəbəkələrdə paylaşım eləməyə. Yəni bilirsiniz, məsələ nədir? Bu siyasi mübarizə deyil. Bu nədir bəs? Bu sadəcə, nə bilim, bu Instagramda və yaxud başqa digər sosial şəbəkələrdə fenomen olmaq məqsədi ilə, belə deyək də, o gənclər var ki, hansı ki, vainlar çəkirlər, müxtəlif qısa metrajlı filmlər çəkirlər. Yəni, bu proseslə həmin o prosesin əslində mahiyyət etibarı eynidir, amma adlarında fərq var ki, bu siyasətçidir, bu vainlər. Yəni, əsas nəticəyə hesablanmayan sadə bir oyun. Bəli. Oyun. Bəli. Bizi və paralel olaraq ictimaiyyətin, cəmiyyətin bu oyunlara cəlb olunması, yəni hədəfsiz oyunlara cəlb olunması. Bəli. Əslində bu cəmiyyətin inkişafına yox, tənəzzülünə, belə deyək də, geriyə aparılmasına xidmət edən bir məsələ olacaq. Razıyam, bir məsələ də var ki, ümumiyyətlə efir qarşısında və yaxud sosial şəbəkələrdən həmin o çıxışları, həmin o belə deyək, tutaq ki, debatları ziyalı insanlar da izləyir. Onların verdiyi reaksiya ilə, hansı ki o bəzəkli cümləyə aldanıb mahiyyəti tam da başa düşməyən insanın reaksiyaları da çox fərqlidir. Yəni, onsuz da, belə deyək də, 5 nəfər xoş qəbul edirsə, 15 nəfər onu xoş qəbul eləmir. Yəni, onsuz da o, necə deyim, müsbət effektiv nəticə əldə eləyə bilmir həmin o addım atan insan, o hansı ki, sosial şəbəkə fenomeni olmağa, belə deyək də, hesablanmışaqla meyilli olanlar. Yəni, onların, belə deyək də, bu məsələdə müvəqqəti uğur əldə eləyə bilərlər. Hansı ki, o da lazım olmayan bir kütlənin. Aha. Bir çox hallarda sizin sözünüzə gətirirəm, qeyd etdiniz bu siyasilərin daha çox müxalifətin bir-birinin sözünü kəsmək, bir-birini dinləmək, söz danışanı axıra sona qədər dinləmək. Bu müraciət formaları, danışıq üslubu. Yaxşı, bəlkə elə o danışan şəxs, hansı ki, bir-birinə apponentlik eləyirlər, danışan şəxs danışacaq,
ve onun nöqtəsi olmayacak. Bəs onda ne etməlidir? Yox, hər iki tərəfdə müzakirə mədəniyyəti olan insan, hər tutaq ki, iki mövqeydə müzakirə mədəniyyəti olan insan o da nə vaxtsa dayanmağı bilməlidir. Dayanmağı bilməlidir və bir-birinə hörmətlə yanaşmalıdır ki, qarşı tərəfdəki insanın fikri yekunlaşsın. Mən bir şey də qeyd edeyim. Məsələn, istər sosial şəbəkələrdə, istər YouTube kanallarında bu tənqid edən insanlar, hansı ki, tənqid əslində müsbət bir şeydir, amma mən bir şeyə toxunmaq istəyirəm. Fəlsəfədə inkar-inkar qanunu deyilən bir şey var. Üç əsas qanundan biridir. İnkar-inkar qanunu mahiyyəti nədir? Sən hər hansısa bir fikirdə mənfi olanı yox, müsbət olanı seçməlisən. Və mənfi olanı qırağa qoymalısın. Bəli. Həmin o tənqid fikirlərini səsləndirən insanlardan bir qulaq asan bir insan kimi mən o tənqidin arxasında bir təklif də gözləyirəm həmişə. Amma bizim belə deyək, tənqid edən insanlar hansı ki ya dövlət məmurunu tənqid eləsin, ya hansı ki hansı bir proses, hansı bir məsələ ilə bağlı fikrini bildirir, tənqid eləyir, çıxış eləyir, çox pafosla danışır, amma yekununda bir bu adamın bir mövqeyi yoxdur ortada. Əslində baxsan ki heç nə deyir. Əslində heç nə demir. Sadəcə hamının gördüyünü deyir, amma bir çıxış yolu göstərmək, bir hər hansısa bir mövqe qoymaq ortaya və yaxud da ki bir bu məsələ ilə bağlı hər hansısa bir təklif. Mən ola bilər bəlkə də məlumatsızlıqdandır, amma mən görməmişəm ki, hansısa bir tutaq ki, müxalif partiyanın üzvü və yaxud da ki, bir müxalif partiya yığılsınlar, bir hansısa bir problemlə bağlı bir layihə hazırlasınlar və hansısa bir dövlət siyasi partiyalar haqqında qanunda da var ki, sən dövlət orqanlarına təkliflərlə çıxış eləyə bilərsən. Hansısa bir dövlət orqanına təkliflər versinlər. Hansısa problemlərlə bağlı öz mövqeylərini qoysunlar ortaya. Mən bu məsələni bəyənmirəm, fikir deyil, mövqey deyil. Bəli, bəli. Ona təklifləri mütləq şəkildə bildirmək lazımdır. Yoxsa bu problemi hamımız görürük. Bəli, siz deyirsiniz bəlkə məlumatsızlıqdandır. Elə doğru bilirsiniz. O hansısa siyasi partiyalar belə deyək də ayrı-ayrı bir-birinə zidd deyək partiyaların bir araya yığışıb hansısa bir təkliflərlə çıxış etməsini biz də görməmişik. Ola bilər ayrı-ayrılıqda partiyalar daxilindən elə təkliflər, müraciətlər olub. Amma beləsini biz də müşahidə eləməmişik. Siyasi, gənclərin siyasətdən uzaqlaşması, yəni siyasətə gəlməmə məsələsini qeyd elədiniz. Bəli, bunu siyasilər də o qeyd etdiniz, müxalifət partiyalarının sədrləri də tez-tez deyirlər ki, yenilənmə yoxdur, gənclər siyasətə gəlmir. Ümumiyyətlə, cəmiyyət siyasiləşmir. Cəmiyyət problemlərə öz münasibətini göstərmir. Bir çox bu hallarda bu daha çox qabarır. Niyə siyasətə gəlmirsiniz, Seyid Məmməd bəy? Niyə siyasətdə olmaq istəmirsiniz? Niyə bir partiya yaratmaq istəmirsiniz? Bilirəm, yapın üzvüsünüz, fikirləşirsiniz ki, yap öz ideyalarına doğru düzgün irəliləyir və sizin hansısa bir partiya yaratmaq fikriniz yoxdur. Yəni, belə deyəcəksiniz. Amma bütün hallarda... Nə baş verir? Siz olmayın, bir başqa gənc olsun. Nə görürsünüz? Axı bu problemləri görürsünüzsə, sizə bir addım atmalısınız, sizinlə bir təşəbbüsünüz olmalı. Gözəl məqama toxundunuz. Deməli, məsələ nədir? Bir deyim var, Konfutsinindir. Deməli, deyir ki, mən əvvəl çalışdım ki, bütün dünyanı dəyişim. Gördüm ki, dünyanı dəyişə bilmirəm. Başladım öz ölkəmi, öz şəhərimi, öz kəndimi, öz ailəmi. Onu da eləyə bilmədim. Axırda başa düşdüm ki, mən özümü dəyişməliyəm. Birinci özünüzdən başla. Məsəl üçün, bir dənə də analogiya deyim. Tutaq ki, universitetdə hansısa bir müəllimin metodikasında və yaxud da ki, müəllimin tələbəyə yanaşma tərzində hər hansısa bir boşluğu görən tələbə, o çətin məsələdir ki, həmin müəllim də onu düzəltsin. Həmin müəllimə hansısa təkliflərlə versin, o müəllim heç o tələbiyə qulaq asasız da deyil. Burada məsələ nədir, nə eləmək lazımdır? İnsan öz üzərində işləməlidir, o bayaq dediyim məsələ ilə. Özünü dəyişməlidir ki, özü o kimdəsə gördüyü o fəlsəfənin inkar-inkar qanunu, kimdəsə gördüyü o nöqsanları yox, müsbətləri qəbul eləsin və özündə həmin o nöqsanları təkrarlamasın. Həmin o, belə deyək də, sən dünyanı dəyişmək istəyirsənsə Konfutsinin fikrinə görə, sən birinci özündə dəyişməlisən ki, sən hər hansısa bir mövqeyə çatandan sonra o gördüyün problemləri çalışıb aradan qaldırasan. Məsələ budur. Yəni, o dediyiniz məqama gəlmək istəyirəm. Siyasi partiya yaratmaq elə bir fikrim yoxdur. Yəni, elə bir, nə də o barədə fikirləşməmişəm. Ümumi də yanaşacaq, bəli, buyurun. Amma, özünüzdən bilirsiniz, məsələ nədir? Ümumi gənclər... gözündən baxıb məsələyə deyirəm, biz demokratik ölkədə yaşayırıq, söz azadlığımız var, sərbəst fikirlərimizi bildirmək azadlığımız var, qanunumuzda var ki, istənilən adam siyasi partiya üzvü ola bilər, ictimai birliklər üzvü ola bilər və yaxud da ki, yarada bilər. Yəni, hansısa bir, tutaq ki, siyasi partiyanın fəaliyyəti hansısa bir gəncin ürəyincə deyilsə, özü hansısa bir mövqeyi ortaya qoymaqla
çıxış edə bilər, bu normal bir şeydir. O, amma bunun yekununda gənclərin siyasətə qoşulmaması məsələsindən bir balaca razı deyiləm. Nəyə görə? Çünki mən kifayət qədər gənclər tanıyıram ki, hansı ki ölkədəki ictimai siyasi proseslərdə yəni çox samballı formada iştirak edirlər. Həqiqətən bir mövqe var. O, bayaq da qeyd elədiyim kimi, o qoşulmayan insanlar sadəcə o içindəki mövqeyin bildirməyən insanlardır. Yəni, hər bir insanın, belə deyək də, içində onun sağda və yaxud solda olduğu artıq ona məlumdur. Bu adam bir şeyi ya bəyənir və yaxud da ki, bəyənmir. Hı-hı. Bu mövqeyi onun özünə acaqda sadəcə onu bildirmir. Belə ümumilikdə, yəni, məncə gənclərin siyasi proseslərdə iştirakı mən tərəfdən baxanda yəni qənaət bəxşdir. Bir məsələni, bir əsas məsələ var ki, gənclərin kifayət qədər örnək ala biləcəyi mən əksərən bu müxalif mövqeydə olan siyasi partiyalara deyirəm. Bəli. Hamısına aid deyil təbii ki. Örnək ala biləcəyi bir necə deyim, bir fiqur, siyasi bir fiqur. Məsəl üçün tarix kitablarından oxuyuruq. Tutaq ki, Şah İsmail, Sultan Səlim, bu oponentlərə baxırıq da, yəni kifayət qədər samballı rəqiblər, kifayət qədər samballı bir siyasətçi, istər nə bilim, bu edam olunan bir şəxs olsun və yaxud istər taxta oturan kral olsun. Söhbət şəxsiyyət məsələsidir, məsələ şəxsiyyət məsələsidir. O gənclərin kifayət qədər örnək ala biləcəyi, necə deyim, sırf o tənqid eləyən tərəflərdə. Örnək ala biləcəyi elə də subyektlər yoxdur. Subyektlər yoxdur. Çünki baxırsan, YouTube kanallarını açırsan, adam oponentinə nə tər deyim, belə o bir-birlərini sövməklə keçirirlər, belə deyək. Hə, bir dənə o məsələ qalıb ki, artıq o daha ağır tənqidlərə keçsinlər, sözlərə keçsinlər. Sövürlər də, bəli, çox haqlısınız. Bayaq bir məqama toxundunuz, maraqlı bir məqamda, amma mən bunu o siyasətə qoşulma məsələsi də qeyd elədiniz. Onunla biraz əlaqələndirmək istəyirəm, mənim üçün maraqlı gəlir. Dediniz ki, bir müəllim yaxşı deyilsə, tələbə nə edəcək? Ona bir təkliflərlə çıxış etməyəcək hər halda. Belə bir, onda niyə edəcək tələbə? Onun üçün o hansı bir örnəyə qoymuş olacaq həmin o müəllim? Nə edəcək onda tələbə? Müəllim olmaq istəməyəcək, yaxud dərsində oxumaq istəməyəcək. O, psixoloji adam aslı bir şeydir. Yəni, iradəsi zəif olan insanlar müəllimlik sənətindən nifrət yaradacaq. Ondan xoşu gəlməyəcək ki, yox, filan müəllimlər belə idi deyə müəllimlik sənətinə. O, müəyyən şəxslərin timsalında hansısa bir peşəni öz gözündən salasıdır, psixologiyası zəif olan adamlar. Amma iradəsi, psixologiyası güclü olan adamlar həmin o bayaq dediyim kimi, o mənfiləri, mənfi impulsları kənara itələyəcək və ondan müsbət şeylər qəbul edəcək. Onda gördüyü nöqsanları öz həyatında tətbiq eləməyəcək. Yəni, tutaq ki, özü istəyəcək ki, bir müəllim olsun və özü tələbələrinə qarşı, özünün vaxtı ikən tələbə olanda o müəllimdən gözlədiyi hansı ki münasibət, tərz, rəftar və yaxud metodika var idi, özü çalışacaq ki, o vaxtda arzusunda olduğu o bəli, metodu bəli. O, tələbə kimi artıq gözəl, empati deyilən bir şey var, özünü qarşındakı yerinə qoyursan və onu onları ötürürsən. Əslində, yenilənmə də budur və gəncliyin missiyası da budur bəli. Ki, köhnələrin üzərində, məsəl üçün, mənfiləri görmək və mənfilər, əslində, bu dialektikada, bayaq dediniz, inkar məsələsi, mənfiləri görmək, kənara itiləmək və özü onun üzərindən daha gözəl bir belə deyək də, inkişaf prosesi keçmək. Bəli. Əslində, gəncliyin də elə missiyası budur. Elə bugün mövcud dövrümüzdə də elə gəncliyin görə biləcəyi əsas iş budur ki, mənfiləri kənara qoymaq və daha razıyam, müsbətlə irəliyə doğru məsələn, getmək. Məsələn, bu dediyimiz bu hansı ki siyasi debatlar və yaxud müzakirələr filan, elə orada da müəyyən bir kütlə gənc var ki, baxır deyir, siyasət mənlik deyil, mən bunu bacara bilmərəm, mən bunu eləyə bilmərəm. Amma insanda var ki, məsəl üçün baxır, deyir ki, yox, siyasətçi belə olmamalıdır. Məsəl üçün, siz siyasətçi, indi bax, mən onu dedim, biraz müqayisə edək, yaxşı, bunu siyasətə şamil etsək. Deyək ki, müəllim belədir, onun pislərini gördüyü, yaxşıları əvəzlədiyi ondan. Bəs onda onun siyasətdə nə edəcək? Bizim müxalifət var. Biz niyə görə müxalifətin üzərində dayanırıq? Bizi düzgün, təbii ki, izləyicilərimiz düzgün anlasın ki, əslində bu müxalifətçilik bir inkişafa doğru, tax ki, əgər iqtidar problemləri tax ki, gizlədib, sonra onu həll edəcək deyə onu açmayacaq ki, iqtidar. Amma müxalifət onu görür və onun iqtidarın tutaq ki, demədiyi problemləri dərhal deyir. Təbii ki, normal şəkildə
qanuni şəkildə məsələni deyir, açır və insanlara çatdırır. Və bu nöqtəyə nəzərdən bu siyasilər məsələsi, ona görə də müxalifətin üzərində dayanırıq, müxalifətçiliyin üzərində dayanırıq. Məsələn, mən diqqətinizə çatdırıram, mən də izləyicilərin diqqətinə çatdırıram, fikrimi bölüşüm sizin dediyinizlə bağlı. Demokratik ölkədə müxalifətin olmağı normal bir şeydir. Yəni, bizdə bu müxalif deyəndə biraz insanlarda qəribə reaksiya yaranır. Yəni, əslində bu anlayışın məğzi müsbət bir şeydir. Əslində o niyəsinə də diqqət çəkərsiniz ki, niyə belə əcaib qarşılayır? Problem yoxdur. Məsələ nədir? Demokratik ölkəyik. Yəni, nöqsanı görürsənsə, bunun özü bir dövlətə xidmətdir. Onu dilə gətirmək. Amma hansı formada dilə gətirmək dövlətə xidmətdir? O formada dilə gətirmək dövlətə xidmətdir ki, sən bu nöqsanı görürsən və həmin nöqsanla bağlı dediyin tənqidi fikirlərlə yanaşı, təşriflər ortaya qoyursan, çıxış yolu ortaya qoyursan, öz, belə deyək də, öz təfəkkürünə uyğun, öz düşüncə tərzinə uyğun hər hansısa bir istiqamət xətti, belə deyək də, bir növ bir plan, layihə formasında hazırlayırsan ki, bundan çıxış yolu budur, məsəl üçün. Amma o fikirlər belə daha radikal deyək, şəkildə deyilir, pis radikal deyilir, təhqirlərlə deyilir. Bu müxalifətçilik anlayışına yaraşmır. Yəni, o müxalif sözü var, hansı ki, onun məğzinə, məfkurəsinə yaraşmayan bir məsələdir ki, hansısa tənqidlə, söhüşlə, qışqırmaqla, oponentə belə ironiyalı baxmaqla filan. Yəni, bu deyil də. İktidar müxalifətin, belə deyək də, ikisinin də anlayış olaraq məğzi əslində dövlətçiliyə xidmətdir. Biri sadəcə hakimiyyətdədir, bəli, dövlət hamımızındır. Biri sadəcə hakimiyyətdədir, digəri hakimiyyətdə deyil və gördüyü problemləri də işıqlandırmaqla yanaşı təşriflər verməlidir. Amma bizdəki müxalif düşüncəliyiniz hamısını aid eləmirəm təbii ki. Müxalif siyasi partiyalardan söz getdi təbii ki. Mən onlardan nəsə bir təklif, hansısa bir tənqidlə yanaşa, hansısa bir, necə deyim, bir plan, bir layihə təqdim olunub, hansısa bir yenilənmə, hər hansı bir yenilənmə görünmür. Ona görə belə bir nəticəyə gəlir ki, bunu görən sizin kimi gənclər də deyəcək, mənə belə müxalifətçilik, mənə belə bir siyasət lazım deyil. Müəyyən bir kütlə bəlkə də elə düşünür, mən şəxsən elə düşünmürəm. Çünki həm ixtisasıma uyğun, həm də gələcək kariyerama uyğun mən artıq siz siyasətçi kimi yetişirsiniz, belə deyək. Siyasi fəaliyyətdə dərsini almışsınız. Dərsini almışsınız. İstəyirəm. Mən uzun müddətliyin Azərbaycan Partiyasında çalışmışam. Yap Qaradağ rayon təşkilatında Gənclər Birliyinin sədri olmuşam. Bölkənin siyasətini dəstəkləyirəm. Cənab prezidenti dəstəkləyirəm. Amma bu o demək deyil ki, cəmiyyətdə yaranan paradoks budur. Tutaq ki, bu o demək deyil ki, mən hansısa bir, tutaq ki, səhiyyədə gördüyüm hər hansısa bir nöqsanı dilə gətirməməliyəm. Problemə göz yummalısınız. Problemə gözümü yummalıyam ki, yox, mən iqtidarı dəstəkləyirəm. Dəstəkləyirəm. Misal üçün, atılan addımların əslində hansısa uzun müddətli bir perioda hesablandığına inanıram mən. Məsəl üçün, 44 günlük müharibədə bilirik ki, bizim bu Azerspace page-inin nə qədər rolu oldu. Koordinatların ötürülməsi ilə bağlı, düzdür mü? Amma həmin o page-i biz göndərəndə istər sosial şəbəkələr, istər mətbuatda yazılırdı ki, bizim qaçqınlarımız var, təqaidlər qalxmalıdır, maaşlarda artım olmalıdır, bu page bizim nəyimizə lazımdır, filan məsələlər. Bununla bağlı tutaq ki, dövlət hər hansısa bir açıqlama vermədi. Nəyə görə? Çünki bu bizim xarici qanunumuzda da var ki, əgər xarici siyasətlə bağlı nəyinsə izahını vermək məcburiyyətində deyilsə dövlət, bu dövlət sirridir. Müəyyən bir məqamda artıq biz onu özümüz müşahidə eləyəsik və elədik ki, həmin o peyç vasitəsilə koordinatlar bayraqlara ötürülürdü. Onlar da düşmənin, belə deyək də, mövqeyləri məhv edilirdi. Deməli ki, 9 il bundan əvvəl, 8 il bundan əvvəl atılan addım, hansı ki o qınaq obyektinə çevrilən addım ki, maaşı qaldır da bunun əvəzinə. Sən niyə peyk göndərsən, bizim nəyimizə yaraşır həmin o Azerspace. Amma hansı ki illər sonra öz nəticəsini göstərdi ki, bizim 30 illik həsrətimizə son qoydu. Yəni, bu gündə ola bilər ki, üzr istəyirəm. Bu gündə ola bilər ki, atılan hansısa bir addım dövlət tərəfindən, biz ona, belə deyək də, tam agah olmayaq. Biz onu başa düşməyək və yaxud da ki, bizim gözümüzdə tamam başqa bir obrazda olsun ki, bu düzgün məsələ deyil, məsəl üçün. Amma həmin, belə deyək də, vəziyyətdə həmin o addıma atılmasını şərtləndirən amilləri bilmirik və bu atılan addımın hansı ilə hesablandığını bilmirik ki, bir məsələ deyim də, tutaq ki, Təhsil Nazirliyi
birinci siniflərdə hansısa təzə bir metodika tətbiq edilir. Biz bunun effektiv nəticəsini nə vaxt görə bilərik? Plus, müsbət və yaxud mənfi nəticəsini 11 il sonra bunların qəbul imtihanındakı nəticələrində görə bilərik. Deməli ki, 11 il əvvəl atılan addım 11 il sonra bugün öz aydındır. Nəticəsini bugün, göstərir. Bəli, bəli. Yəni, qoyulan təməllə və ona doğru gedən iş prosesi nəticə. Amma məsələ budur ki, onda biz çox gözəl məqama toxunduz əslində. Bugün siyasilərimizin, ümumiyyətlə cəmiyyətdə gedən proseslərdə bu gizlilik, dövlət tərəfindən müəyyən adımların gizli saxlanması, niyə hər bir məsələnin aydınlığa çıxarılmaması, niyə insanların məlumatlandırılmaması məqamları tez-tez səslənir. Elə bu siyasi müxalifət tərəfindən də tez-tez fikirlər səslənir ki, dövlət hər şeyi aydın şəkildə ortaya qoymalıdır. Axı, siz də dediniz, müəyyən sirlər olmalıdır. Mütləq. Bu da mütləqdir, olmalıdır, sizinlə razıyam. Onda nə etməli ki, İctimaiyyətdə belə bir şübhələr, ehtimallar yaranmasın. Yəni, onun qarşısını etmək üçün orada bir boşluq yaranır da. Bə. Onda nə, hansı addımlar atılmalıdır ki, insanları belə deyək, şübhələnməsinlər, belə bir iddialarla çıxış etməsinlər. Hansı boşluq yaranır ortada? Necə hesab edirsiniz? Məsələ budur ki, o yenə problem gəlir. Sual aydın oldu. Sual aydın oldu, bəli. Yenə məsələnin özü gəlir, dayanır fərdin özündə. Şəxsiyyət məsələsində, özünün inkişafında. Yəni, normal, belə deyək də, şuurlu insan analiz eləmək qabiliyyəti mütləq şəkildə olmalıdır. Yəni, bu prosesləri analiz eləyə bilən insan artıq bugün o gördüyü, ona məlum olmayan prosesləri qiymətləndirəndə tələsik qərar verəsi deyil ki, bu page bizim nəyimizə lazımdır. Və yaxud da ki, filan addım atılmağı düzgün deyildi, filan məsələlər. Məsəl üçün, bir məsələyə toxunum, sülh məramlılar məsələsi. Sülh məramlılar, o müqaviləni biz görəndən sonra cəmiyyətdə, üç tərəfli sazişi görəndən sonra cəmiyyətdə müəyyən bir kütlə insanlar Rus təzdən Azərbaycanı işğal elədi. Müxtəlif fikirlərindən rastlaşdıq da, düzdür mü? Amma dövlət tərəfindən rəsmi haransısa bir açıqlama olmadı. Düzdür ki, bu niyə belə bir məsələ oldu? Amma sonuncu dəfə cənab prezident çıxışında bu yerli telekanallara verdiyi müsahibədə artıq müəyyən mesajları ötürdü insanları. Ki, sülh məramlıların qane olmadığımız, müəyyən düzgün hesab eləmədiyimiz, aid olmayan məsələlər elədiyini biz bilirik. Bəli. Biz bu cümlə ilə, belə deyim də, yəni, bilmirəm necə səslənir, qane olmalıyıq. Aha. Çünki bu vaxta qədər atılan addımların uzun illərə hesablandığını görürük də, düzdür mü? Məsələ bilirsiniz nədir? Yəni, dövlətdən onu gözləmək lazım deyil ki, dövlət xarici siyasəti ilə bağlı, onsuz da biz Dağlıq Qarabağ, keçmiş Dağlıq Qarabağ münaqişəsində daha doğrusu. Bəli. Həllində gördük ki, bu 44 günü müharibədə gördük ki, bizə bu xaricdən baskılar çoxdur. Düzdür indi mü? Də var. İndi də var. Və bunu nəzərə alaraq, dövlət bütün atdığı addımları cəmaət rahat olsun deyə çıxıb televizorda izah eləməli deyil ki, mən filan addımı filan məsələyə görə atıram, filan sözü filan şeyə görə deyirəm. Cənab prezident bu çıxışında da demişdi ki, mən nəyi nə zaman edəcəyimi çox yaxşı bilirəm. Bunların hamısı cəmiyyətə bir mesajdır. Yəni, biz bunu da başa düşə bilmiriksə, deməli ki, problem özümüzdədir. Bu problemin, ümumiyyətlə, məsələ insan özündən başlamalıdır. Bu çox mütləq. Gözəl, çox gözəl fikirdir və mütləqdir. İstiqamətləndirən insanlar da düzgün istiqamətləndirməlidir. Aha. Ki, bu da gəlir dayanır müxalif mövqeyə dayanan insanlar. Nə demək istədim, artıq əvvəldən bildiniz ki, mən nə demək istəyirəm. Hansı ki, bu xırda məsələ deyil əslində. Yəni, sadəcə bizə hələ ki məlum deyil. Biz bunun nəticəsini bilmirik, amma bunu ittiham edirik. Bilirsiniz, məsələ nədir? Tutaq ki, bir insan nə vaxt cinayətkar olduğu sübuta yetirilir, məhkəmənin qərarı varsa, şübhələnirsənsə o cinayətkar sayılmır. Sən onu sadəcə şübhəli şəxs. Yəni şübhəli şəxsdir. Bu azadlıqdan məhrum oluna bilməz. Bu tutula bilər. Amma həqiqətən şübhələrdən başlayır. Bu şəhadətin açılması. O da bir yanaşmadır. O da başqa bir yanaşmadır. Bu fəlsəfədir. Bunun fəlsəfəsinə varsaq biz heç vaxt belə deyək də bir müəyyən bir nəticəyə gəlməyəcəyik. Amma o məsələni deyirəm, orada çox gözəl məqama toxunduz. Mənim də diqqətimi çəkdi. Özümüzdən başlamalıyıq. Müəyyən mənada toxunduz o məsələyə. Fikriniz dediniz. Necə edək? Demək ki, burada yenə də təhsil məsələsi önə çıxır. Bəli. Demək, burada cəmiyyətin, ailə cəmiyyətinin öz övladlarına, öz uşaqlarını necə yetişdirməsindən çox şey asılıdır. Demək, burada milli mədəni dəyərlər, mentalitet məsələsi rol oynayacaq. Ümumiyyətlə, insan kapitalının düzgün
formalaşması, yetiştirilmesi mühüm rol oynayacak. Bu da çok global bir mövzu əslində. Bak, buna biz neden başlayaq? Demek ki təhsil. Buyurun. Siz de bir təhsil alan bir gəncsiz. Buyurun. Bir dənə bir məsələni diqqətinizə çatdırım. Bu 44 gün biz həm belə deyək də həm fiziki müharibə aparırdıq səngərdə əskərlərimiz. Həm də informasiya müharibəsi aparırdıq. Sosial şəbəkələrdə Azərbaycan gəncləri öz belə deyək də haqq səsimizi dünyaya çatdırırdılar. İstənilən sosial şəbəkələrdə bu proseslər gedirdi. İnformasiya müharibəsinin hədəfə aldığı bir şey var. İnformasiya müharibəsinin tərəflərdən daha doğrusu. Hədəfə aldığı bir şey insan beynidir. Yəni, məsələn, hər hansısa bir fikri insanların beyninə atmaqla həmin o insanın beynində, belə deyək də, istədiyin istiqamətdə istiqamətləndirə bilirsən, istədiyin yönə çəkə bilirsən həmin insanı. İnformasiya müharibəsinin məğzi bundan ibarətdir. Tutaq ki, Ermənistan öz mətbuatında yayırdı ki, Azərbaycanın tutaq ki, bu qədər əskər və zabiti məhv edildi, məsəl üçün. Amma hansı ki yalan məlumatdır. Bunun məqsədi nədir? Məqsədi Azərbaycan ordusunda belə deyək də, bu da təsirdir. Əks təsirdir. Psixoloji təsirdir, düzdürmü? Təsirdir. Bu da müharibədir. Bununla mübarizə aparmaq üçün insan yenə qayıdır öz üzərinə. Öz üzərində çalışmalıdır. İnformasiya müharibəsinin yeganə silahı bilikdir. Bəli. İnformasiya müharibəsində yeganə həm müdafiə, həm də silah rolunu oynayan məsələ insanın biliyidir, insanın təhsilidir, öz üzərində işləməsidir. Ki bugün Azərbaycan gəncliyi hər hansısa bir nöqsanı görürsə, o nöqsana fokuslanmaq əvəzinə öz üzərində çalışmalıdır. Hı-hı. Amma onu da belə deyək də, yaddaşında saxlamalıdır ki, belə bir nə vaxtsa tutaq ki, tələbə vaxtı mən müəllimdə belə bir nöqsan görmüşdüm. Mən özüm qoy müəllim olum və yaxud da ki, hansısa bir peşəyə yiyələnirəmsə yiyələnim, mən o kimdənsə gördüyüm nöqsanları özüm tətbiq eləmir. Bəli. Yenə də gəlir insanın özündə. Bəli, bəli. İdeoloji, belə deyək, bizim ideologiyamızda əsasən nə yer aldı? Elə 44 günlük müharibədən dediniz. 44 günlük müharibədə bizim ideologiyamızda yer alan nə idi? Və biz bunu öz üzərimizdə, öz psixologiyamızda, beynimizdə, biz deyəndə ben daha çox təbii ki, gəncləri nəzərdə tuturam, nəyi daşıyırıq özümüzlə irəliyə doğru? Buyurun. Mən hər dəfə mövzu vətənpərvərliyə gəlib dayananda, hər dəfə deyirəm ki, bizim vətənpərvər olmamaq kimi bir şansımız yoxdur. Nəyə görə? Çünki uşaq yaşlarımızda, lap körpə vaxtlarımızda şəxsən mənim yadıma gəlir, valideynlərim və yaxud nənələrim hansısa bir nağıl danışanda, hansısa bir əhvalatı danışanda, nağıl eləyəndə bizə, o nağılda mütləqdir ki, qəhrəmanlıq haqqında nəysə var idi. Bəli, qəhrəmanlar... Dədə Qorqud dastanı, Koroğlu dastanı, uşaqlıqdan o nənə-baba nağıllarından tutmuş, orta məktəbdə, tələbə vaxtı, təhsil aldığımız bütün o tarixi materiallar, ədəbiyyatda olan dastanlar, nağıllar, əksəriyyəti qəhrəmanlıq haqqındadır ki, öz torpağı uğrunda, vətəni uğrunda düşünmədən canından keçmək haqqındadır, düzdürmü? Biz bu, hər millətin bir psixologiyası var da, bizim də milli psixologiyamız olub bu. Bizim, belə deyək də, qanımızda, canımızda artıq vətənpərvərlik var. Buna heç bir kənar müdaxilə, heç bir kənar təsir bu məsələdə effektiv nəticə əldə eləyə bilməz. Bəli, yəni, gözəl. Bizim onsuz da, belə deyək də, o atmosferlə, o mühitlə, o templə böyüdülmüş bir gənclik. Bunu da tarix boyu Azərbaycanın tarixına baxsaz, istənilən dövründə bunun şahidi olmaq olar. Bəli. İstənilən dövrdə biz görürük ki, hansısa bir mövzu vətəndirsə, mövzu torpaqdırsa, mövzu millətdirsə, bizim millətimiz dövrdən asılı olmayaraq təmənnasız, düşünmədən, fikirləşmədən öz canını ortalığa qoymağı bacarır. Mən təşəkkür edirəm sizə, Seyid Məhməd bəy. Siz çox gözəl burada dediniz. O ideologiyanı çox gözəl açdınız. Azərbaycan ideologiyasında vətənim uğrunda döyüşəcəm. Vətənim uğrunda canımdan keçməyə hazıram. Torpağımı azad etməliyəm. Bax, bu ideologiya ilə köklənən gəncliyimiz var. Ümumiyyətlə, biz bunu 44 günlük müharibədə də gördük, şahidi olduq. Allah şəhidlərimizə Gəni-gəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Amma bu ideologiyanı zəhərləmək istəyən müəyyən təsirlər də var axı.
Bu da var axı. Kimi, yəni bu ideologiyanı zəhərləmək mümkün deyil. Yəni, bugün xaricdə müəyyən təsirlər var ki, hansısa siyasi qruplara bir sifarişlər ötürməklə nələrsə etməyə çalışır. Bunu siz də bilirsiniz ki, bu olacaq. Var və olacaqdır. Bundan necə qorunmalı? Mütləq şəkildə nəticəsi olmuş bir iş ortaya qoymaq lazımdır. Məsələn, mən hansısa bir tutaq ki, ətrafımda və yaxud da ki, ətrafımda olmayan hansısa bir gəncə nəyinsə doğru olduğunu aşılamaq istəyirəmsə, onu göstərməyə çalışıramsa, mütləqdir ki, özüm əldə elədiyim hər hansısa bir müsbət nəticədən ona təsir göstərməyə çalışım. Özüm eləmədiyim halda başqasına nəyinsə nümunə göstərmək effektiv nəticə əldə eləmək deyil. Deyirsiniz, kənardan misal üçün ölkədə gəncliyə təsirlər var, filan var. Mən bir məsələni də demək istəyirəm. Bizdə o nəyi qarışdırırıq bizdə? Gənclərin həyat tərzi ilə məsələn, elə gənclər var ki, onların geyim tərzi tamam başqadır, görünüşü tamam başqadır, nə bilim, tərzi tamam başqadır. Amma o insanlarda da, o gənclərdə də vətən hissinin, vətənpərvərliyin, belə deyim, həqiqətən səmimi formada olduğuna şəxsən mən bir gənc olaraq inanıram. Ola bilər onun tərzini bəyənməyə bilərəm, mənim zövqümə uyğun olmaya bilər. Amma 44 günü müharibədə də gördük də, yəni o həyat tərzindən müəllimlərə ən çox incidən uşaqlar getdi, qəhrəman oldu. Bəli, ay sağ olun. Yəni həyat tərzindən asılı olmayaraq, o geyim tərzindən, musiqi zövqündən fərqi olmadan bütün gənclik hamısının ürəyi vətənlə döyündü, nə bilim. Biz onlardakı torpaq sevgisini gördük. Yəni, ona görə mən o demək istədiyim bir məsələ var ki, o deyirsiniz, kənardan təsirlər buna nə dərəcədə. Məncə, müsbət nəticə əldə eləmək mümkün deyil. O vaxta qədər ki, biz özümüz də bundan sonraki nəsillə bizə ötürülən dəyərləri ötürək. Biz o həmin o dediyim nənə baba nağıl dastanları ilə yanaşı, qəhrəmanlıq dastanları, məsəl üçün bu tarix boyu Azərbaycan xalqının üzləşdiyi məqamlar, məsələn, bu yaxınlarda biz 20 yanvar hadisəsini qeyd elədik. Məsələn, 20 yanvar hadisəsinin ötürülməsi, bu kimi həm uğurlarımızı, həm başımıza gələn o müxtəlif faciələri özümüzdən sonraki nəsillərə aşılamaq bunun qarşısını ala biləcək ən böyük, belə deyək də, müdafiə sistemidir. Əslində, bu hadisələr nə idi, nə baş verdi və bu gənclik burada necə iştirak etdi və özü ilə hansı fikri gələcək nəsilə aparacaq və nəyi dəyişəcək? Maraqlı məqamlar budur. Kiminiz varsa bildirin. 32 il bundan əvvəl Azərbaycan gəncliyinin elədiyi nə idi tutaq ki, 20 yanvar hadisəsində? Əliyalın düşmənin qabağına çıxmaq. 32 il əvvəl Azərbaycan gəncliyi onu elədi, amma ondan 32 il sonra Azərbaycan gəncliyi nə elədi? 30 il işğalda qalan Azərbaycan torpağının azad olunması uğrunda canından qanından keçdi. Tam belə deyək də, düşünmədən, nə geridə qoyduqların, ümumiyyətlə, heç nəyə fikri vətəndən, torpaqdan, milli qeyrət amalından başqa heç nəyə fikirləşmədən öz canlarını fəda edir.